Kəbələdən gəzintidən qayıdan məktəblilər Şamaxıda qəzaya düşüblər. Ağır yol nəqliyyat hadisəsi gecə saatlarında Şamaxı rayonunun Acıdərə adlanan ərazisində baş verib. Qəbələdən Bakıya qayıdan və içərisində 55 sərnişinin olduğu avtobus yoldan çıxaraq dəmir ara kəsməyə çırpılıb. Məlumatlara görə, xəsarət alanlar Bakı şəhəri 279 nömrəli məktəbin müəllim-şagird heyəti və valideynləri olub. Onlar öz hesablarına Qəbələ rayonuna birgünlük istirahətə gediblər. Hadisə nəticəsində ümumilikdə 13 nəfər xəsarət alıb. Dərhal hadisə yerinə yol polisi əməkdaşları və xeyli sayda təcili tibbi yardım briqadası cəlb olunub. Təbibdən verilən Almataya görə, xəsarət alan 11 nəfər Şamaxı rayon mərkəzi xəstəxanasına aparılıb. 2 nəfər isə Qobustan mərkəzi xəstəxanasına çatdırılıb. Onlardan vəziyyəti ağır olan 1 nəfər budçanaq oynağının sındığı diaqnozu ilə Bakiyə gətirilib. Xəstəxanada anasının yanında suallarımızı cavablandıran 6-cı sinif şagirdi Elnur Qasımov hadisə barədə danışıb. Elmi Tədqiqat Travmatologiya və Ortopediya İnstitutunun həkimi Elşən Məhərmov deyib ki, yaralı şagirdin həyatı təhlükəsi yoxdur sə ilə bağlı Xəzər xəbərə açıqlama verən avtobusun sürücüsü Pərviz Quliyev iddia edib ki, nəqliyyat vasitəsinin əyləcində nasazlıq yaranıb. Avtobusu əyləci işləmədiyi üçün özüm onu daşa vuraraq saxladım, deyə sürücü bildirib. Hadisə Bakı şəhər təhsil idarəsi tərəfindən də nəzarətə götürülüb. Qurumun ictimaiyyətlə əlaqələr sektorunun müdiri Bəşirət Məmmədov deyib ki, səfər məktəb rəhbərliyinin yox, valideynlərin təşəbbüsü ilə təşkil olunub. Bəşirət Məmmədov bildirib ki, Ki, belə hadisələrin baş verməməsi üçün paytaxt məktəblərinin rəhbərlərinə Bakı şəhər təhsil idarəsi tərəfindən də ciddi xəbərdarlıq edilib.